Senler, düz bir yıl bundan evvel Ermənistan Azerbaycan'a karşı hərbi təhribat törədərək bizim döyüş mövqelerimizi ve yaşayış məntəqələrimizi ateşe tutmuştur. Bu namert ateş nəticəsində mülki şəxslər, hərbçilər ilk saatlarda həlak olmuşdur. Mənim əmrimlə Azərbaycan ordusu bu qanlı cinayətə cavab olaraq geniş miqyaslı əks hücum əməliyyatına başlamış və 44 gün davam edən 2-ci Qarabağ müharibəsində tam qələbə qazanmışdır. Keçən ilin dekabrın 2-sində mənim sərəncamımla Azərbaycanda 27 sentyabr anım günü kimi təsis edilmişdir. 2-ci Qarabağ müharibəsində həlak olmuş qəhrəman şəhərlərimizin əziz xatirəsi qarşısında bugün bir daha baş əyir, onlara Allahdan rəhmət diləyirik. Biz şəhidlərimizi öz qəlbimizdə əbədi saxlayacaq. Eyni zamanda bugün Vətən Müharibəsi Memorial Kompleksi və Zəfər Muzeyinin təməli qoyulacaq. Bu da keçən ilin dekabrında mənim sərəncamımla həll olunan məsələdir və Bakı şəhərində şəhərimizin ən gözəl yerlərinin birində 2-ci Qarabağ müharibəsinin qəhrəmanlarının şərəfinə möhtəşəm abidə ucaldılacaq. Onu da bildirməliyəm ki, bugün saat 12-də bütün ölkə üzrə bir dəqiqəlik sükut elan ediləcəkdir. 2-ci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Bu qələbə tarixdə əbədi qalacaq. 44 gün ərzində Azərbaycan silahlı qüvvələri düşmən ordusunu məhv edərək öz ərazi bütövlüyünü bərpa etdi. Mən dəfələrlə demişdim ki, Azərbaycan xalqı heç vaxt işğalla barışmayacaq. Dəfələrlə demişdim ki, nəyin bahasına olursa olsun, biz öz torpaqlarımızı geri qaytaracaq. Dəfələrlə demişdim ki, düşmən öz xoşu ilə torpaqlarımızdan çıxmasa, biz onu torpaqlarımızdan qovacağıq. Və belə də oldu. Biz 1-ci Qarabağ müharibəsindəki məğlubiyyətlə barışmadıq. Güc topladıq. Bütün gücləri səfərbər etdik. Ordumuzu gücləndirdik. Ölkə iqtisadiyyatını gücləndirdik. Ölkəmizin nüfuzunu qaldırdıq və öz tarixi missiyamızı şərəflə yerinə yetirdik. Biz düşməni torpaqlarımızdan qovduq və ədaləti, beynəlxalq hüququ bərpa etdik. Biz milli ləyaqətimizi bərpa etdik və bugün Azərbaycan xalqı müzəffər xalq kimi yaşayır. Bugün Azərbaycan dövləti qalib dövlət kimi yaşayır. Və bundan sonra biz müzəffər xalq və qalib dövlət kimi əbədi yaşayacaq. Ermənistan döyüş meydanında məğlub olunaraq yenə də ən çirkin əməllərə əl atdı. Mülki şəxslərə qarşı hərbi təhribat törədərək yüzdən çox mülki şəxs Erməni faşizminin qurbanı oldu. Bizim şəhər və kəndlərimiz müntəzəm olaraq daima atəş altındaydı. Ermənistan qadağan edilmiş silahlardan istifadə edirdi. Ağ fosforlu bombalardan istifadə edirdi. Ballistik raketlərdən istifadə edirdi. Ancaq heç nə bizi dayandıra bilməzdi. Və Azərbaycan xalqı əzm, iradə
cesaret göstererek bütün bu tahribatlara sine geldi. Bizi hiç kim ve hiç ne dayandırabilmezdi. Ve müharibə dövründe defelerle Azerbaycan halkına müracaat ederek deyirdim ki, hiç kim ve hiç ne bizi dayandırmayacak. Biz adalet savaşına çıkmışız. Biz ləyaqət savaşına çıkmışız. Biz milli gurur savaşına çıkmışız. Biz müqəddəs savaşa çıkmışız. Ve müharibə dövründə hamımız bir şuarla yaşayırdıq. Öldü var, döndü yoxdur. Ve Azerbaycan halkı, Azerbaycan ordusunun arkasında mühkem dayanarak ordumuza əlavə güc verdi. Ve günahsız insanların helak olması, şehir kentlerimizin dağıtılması Azerbaycan halkının iradesini qıra bilmedi. Biz her gün ireli gedirdik. Her gün qələbə kazanırdık. Her gün yeni uğurlar hakkında məlumatlar daxil edilirdi. 44 gün ərzində bir gün də olmayıb ki, biz geriyə addım atalım. Ancaq mənfur düşmən, baxmayaraq ki, onların əlində əlverişli mövqələr var idi. Ərazinin relyefi onlara büyük üstünlük təşkil etmiş. Baxmayaraq ki, 30 il ərzində 5-6 həddən ibarət müdafiə istehkamları qurulmuşdu. Buna baxmayaraq düşmən geri getməyə məcbur olmuşdu. 44 günlük müharibə zamanı bir dənə də olsun Azərbaycan silahlı qüvvələrində fərari olmamışdı. Ancaq Ermənistan ordusunda 10 mindən çox fərari olmuşdu. Biz şəhidlərimizlə fəxr edirik. Eyni zamanda qazilərimizlə fəxr edirik. Eyni zamanda vətən müharibəsində qəhrəmanlıq göstərmiş hərbçilərimizlə, əskər zabitlərimizlə fəxr edirik. Onların qəhrəmanlığı, onların fədakarlığı heç vaxt unudulmayacaq. Və biz bütün dünyaya göstərdik ki, Azərbaycan xalqı böyük xalqdır. Azərbaycan xalqı bu ədalətsizliklə heç vaxt barışmaq fikri də deyil. 44 günlük vətən müharibəsi milli iradə, milli ruh, milli ləyaqət təntənəsi idi. Biz qələbəni döyüş meydanında qazandıq. 300-dən çox şəhər və kənd döyüş meydanında işğaldan azad edildi. Biz qan tökərək, şəhidlər verərək bu qələbəni əldə etdik və düşməni məcbur etdik ki, düşmən bizim qabağımızda diz çöksün və kapitulyasiya aktına imza atsın. Həmən düşmən ki, 30 il ərzində bizə meydan oxuyurdu. 30 il ərzində Azərbaycan xalqının şərəf ləyaqətini tapdalamağa çalışırdı. Azğınlaşmış, harınlaşmış, quduzlaşmış, qudurmuş düşmən bizim qabağımızda diz çöktü. Ağ bayraq qaldı. Təslim oldu. Və məcbur oldu ki, noyabrın 9-undan 10-una keçən gecə kapitulyasiya aktına imza atsın. Və bunun nəticəsində yüzlərlə şəhər və kənd bir güllə atmadan, bir şəhid vermədən geri qaytarıldı və beləliklə Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Biz müharibəni hərbi siyasi yollarla həll etdik. Müharibə arxada qaldı, Dağlı Qarabağ münaqişəsi də tarixdə qaldı. Dağlı Qarabağ adlı inzibati ərazi Azərbaycan ərazisində mövcud deyil. Və əgər kimsə Dağlı Qarabağ adlı ölünü diriltmək istəyirsə, onu öz ərazisində dirilsin. Öz ərazisində Dağlı Qarabağ adlı qurum yaratsın, respublika yaratsın, cəmiyyət yaratsın. Biz də onu tanıyarıq.
ancaq Azərbaycanda yox. Bu məsələ öz həllini tapdı. Bunu mən deyirəm, Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı və hər kəs bu sözlərlə hesablaşmalıdır və hesablaşacaqdır. 44 gün ərzində bizə ən böyük dəstək verən qardaş Türkiyə bugün anım günündə öz dərin təşəkkürümü bildirmək istəyirəm. Qardaş Türkiyə və qardaş Türk xalqı müharibənin ilk saatlarından Azərbaycanla həmrəy oldular. Azərbaycana öz dəstəyini göstərdilər və Türkiyə rəhbərliyi və əziz qardaşım Prezident Recep Tayyip Erdoğan tərəfindən verilən açıqlamalar bizə çox böyük siyasi dəstək oldu. Bizə əlavə güc verdi və biz bunu heç vaxt unutmayacağıq. Və bütün dünyaya 44 günlük vətən müharibəsi Türkiyə-Azərbaycan birliyini bir də göstərdi. Bütün digər ölkələr ki, bizə siyasi dəstək göstərdilər, onlara da biz minnətdarıq. Bilirəm ki, xarici ölkələrdə yaşayan milyonlarla Azərbaycanlının da ürəyi tarixi vətəni ilə bir döyünürdü. Onlar hər gün gedən döyüşləri izləyirdilər, bizim uğurlarımıza sevinirdilər. Və onu da bildirməliyəm ki, 44 gün ərzində və ondan sonra, hətta bugünə qədər mən minlərlə məktub alıram. Həm Azərbaycan vətəndaşlarından, həm dünya azərbaycanlarından, həm bizə dost olan müxtəlif ölkələrin vətəndaşlarından dəstək məktubları alıram, həmrəylik məktubları alıram. Və müharibədən bir il keçməsinə baxmayaraq artıq bütün beynəlxalq aləm bizim qələbəmizlə razılaşıb, bunu qəbul edib və bugün bölgədə və o cümlədən Azərbaycan-Ermənistan münasibətlərində gündəliyi formalaşdıran tərəf də Azərbaycandır. 44 gün ərzində biz təkcə öz ərazi bütövlüyümüzü bərpa etmədik. Təkcə düşməni torpaqlarımızdan qovmadıq. Təkcə milli ləyaqətimizi bərpa etmədik. Biz erməni faşizminin başını əzdik. Və bugün azad edilmiş torpaqlara gələn hər bir insan erməni vəhşiliyinin təzahürlərini öz gözləri ilə görür. Bizim bütün şəhərlərimiz yerlə yeksan edilir. Bütün tarixi abidələrimiz, məscidlərimiz ermənilər tərəfindən ya tam dağıdılıb, ya da təhkir edilib. 67 məsciddən 65-i tamamilə dağıdılıb, qalan yarı dağılmış məscidlərdə mənfur düşmən heyvan saxlayırdı, inək, donuz saxlayırdı. Bizi təhkir etmək üçün, bütün dünya müsəlmanlarını təhkir etmək üçün və mən əminəm ki, dünya müsəlmanları buna adekvat reaksiya verəcək. Mən bir çox müsəlman ölkələrindən bu məsələ ilə bağlı məktublar alıram və biz işğal dövründəki erməni vəşiliyi ilə bağlı, erməni faşizmi ilə bağlı əməli praktiki işlər aparıq. Bütün dünyanı məlumatlandırır və məlumatlandıracaq. Ona görə bizim qələbəmiz, qeyd etdiyim kimi, erməni faşizmi üzərində əldə edilmiş qələbədir. Ermənistanda hakimiyyət dəyişikliyi olur və olubdur. Ancaq düşmənin hisləti dəyişmir. Ermənistanda tüqyan edən Azərbaycanofobiya, İslamofobiya, psixik xəstəlik dərəcəsinə çatmışdır. Azərbaycanlılara qarşı
olan nifret orada resmi ideoloji kimi bergarar edilir. Eks takdirde bu kadar vahşilik töredilmezdi. Azad edilmiş torpağlara her gelen insan dehşete gelir. Bunu töreden insan değil. Ben hatta diyebilirim ki bunu töreden hayvan da değil. Bunu töreden azgınlaşmış, quduzlaşmış Azerbaycan'a fob kütledir, gebiledir. Buna başka ad verme olmaz. Ve bütün dünya bunu görmelidir. Ermenistan'ın havadarları bunu görmelidirler. Görmek istemeseler de görmelidirler ve görecekler. Biz göstereceğiz. Bütün dünyaya göstereceğiz. Biz hansı belanın dersini verdik? Biz hansı beladan bölgemizi xilas ettik? 30 yıl ərzində bizim bütün tarihi abidələrimizi, milli sərvətlərimizi, təbii resurslarımızı talayan, dağıdan düşmənə ders verilməliydi yoxsa yox? Buna baxmayaraq, müharibədən əvvəl mən dəfələrlə demişdim ki, əgər Ermənistan rəhbərliyi öz xoşu ilə beynəlxalq hüquq norma və prinsiplərə riayət edərək torpaqlarımızdan çıxarsa, müharibə təbii ki istisna ediləcəkdir. Müharibə dövründə də dəfələrlə mən bunu demişəm. Demişəm ki, Ermənistan rəhbərliyi bizə tarix versin. Hansı gündə, hansı torpağımızdan çıxır və biz müharibəni dayandırmağa hazırıq. Ancaq bunu etmədilər. 44 gündən sonra artıq Ermənistan ordusunun beli qırılanda biz alınmaz qala sayılan Şuşanı işğalçılardan azad edəndən və ondan sonra 70-dən çox kəndi azad edəndən sonra məcbur olub, təslim olub. Bu ders əbədi dərsdir. Bunu heç kim yaddan çıxartmasın. Erməni faşizmi məhv edilib. Ancaq onun təzahürləri görünməkdədir. Çox təhlükəli tendensiyadır. İlk növbədə Ermənistan dövləti. Və mən bunu demişəm bugün anım günündə şəhidlərimizin əziz xatirəsi önündə deyirəm ki, əgər biz görsək ki, erməni faşizmi baş qaldırır. Əgər biz görsək ki, xalqımıza, dövlətimizə yeni təhlükə mənbəyi yaranır, heç tərəddüd etmədən erməni faşizminin başını bir də əzəcək. Bunu hər kəs bilsin. Müharibənin və qələbənin rəmzi olan dəmir yumruq yerindədir. Bunu heç kim unutmasın. Əziz həmvətənlər, bir də anım günündə bütün şəhidlərimizin xatirəsi qarşısında birinci və ikinci Qarabağ müharibələrinin şəhidlərinin ruhu qarşısında onlara Allahdan rəhmət diləyirəm və onların yaxınlarına, qohumlarına deyirəm ki, mən demişdim ki, onların qanı yerdə qalmayacaq. Qalmadı. Biz onların qanını aldıq. Mən demişdim ki, biz onların qisasını alacağıq döyüş meydanında. Belə də oldu. Və bu qələbəni bizə bəxş edən qəhrəman əskər zabitlərimiz bizim qürur mənbəyimizdir. Onların qəhrəmanlığı, onların şücaəti, fədakarlığı artıq dastana çevrilir. Biz bundan sonra qalib ölkə, müzəffər xalq kimi yaşayacağıq və bundan sonra
azad edilmiş torpaqları quracağıq, bərpa edəcəyik. O torpaqlara artıq həyat qayıdır, insanlar qayıdır və bu qayıdışı ən qısa müddət ərzində təmin etmək bugün bizim başlıca vəzifəmizdir. Öz sözümü qələbəmizin ayrılmaz hissəsi olan sözlərlə tamamlamaq istəyirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.